günler, vaxtınız xeyirli olsun, hörmətli tamaşaçılar. Ölkədə və dünyada baş verən ən son hadisələrlə İTV Xəbərin saat 18 buraxılışı efirdədir. Əvvəlcə bəzi xəbər başlıqlarına nəzər salaq. Prezident İlham Əliyev Albaniyada səfərdədir. Təfərrüatlar İTV Xəbərdə. Fransa Senatının qarşısında etiraz aksiyası keçirildi. Azərbaycan diasporunun nümayəndələri ölkəmiz əleyhinə qətnamənin müzakirəyə çıxarılmasına etiraz etdilər. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Fransanın dövlət başçısı Emmanuel Macronla görüşdü. Liderlər hansı məsələləri müzakirə etdilər? İran gəmisi saxlanıldı. Amerika Birləşmiş Ştatları donanması tərəfindən ələ keçirilən gəmi Yəmənə küllü miqdarda partlayıcı daşıyırmış. Avropada enerji böhranı milad işıqlarından da yan keçməyəcək. Londonda milad işıqlarının yanma müddətinə limit qoyulacaq. İndi isə daha ətraflı. Prezident İlham Əliyev Albaniyada dövlət səfəri edib. Tirana şəhərinin beynəlxalq hava limanında dövlətimizin başçısını Albaniyanın baş nazirinin müavini, infrastruktur və energetika naziri xanım Belinda Balluku və digər rəsmi şəxslər qarşılayıblar. Prezident İlham Əliyevin Albaniyanın paytaxtı Tiranadakı Briget sarayında rəsmi qarşılanma mərasimi olub. Albaniya Prezidenti Bayram Begay Prezident İlham Əliyevi qarşılayıb. Hər iki ölkənin dövlət himnləri səslənib. Azərbaycan və Albaniya nümayəndə heyətləri təqdim edilib. Prezident İlham Əliyev Fəxri Qonaqlar kitabına ürək sözlərini yazıb. Tiranada Prezident İlham Əliyevin Albaniya Prezidenti Bayram Begayla təkbətək görüşü olub. Beynəlxalq təşkilatlardakı uğurlu əməkdaşlığımız bizim əlaqələri gücləndirir. Albaniya həmişə Azərbaycanın ərazi bütövlüyünü dəstəkləyib və bu dəstək həmişə qarşılıqlı olub. Biz bunu çox yüksək qiymətləndiririk. Bunu Prezident İlham Əliyev Albaniya Prezidenti Bayram Begayla birgə mətbuata bəyanatla çıxış edərkən səsləndirib. Dövlət başçısı iki ölkə arasında müzakirə edilən digər məsələlərə də toxunub. Biz bugün sizinlə qaz sahəsində əməkdaşlıq haqqında danışdıq. Həm əldə edilmiş nailiyyətlər haqqında fikir mübadiləsi apardıq, görüləcək işlər haqqında. Ancaq enerji sektorunun kənarında da əməkdaşlıq üçün çox yaxşı imkanlar var. Qarşılıqlı sərmayə qoyuluşu, Albaniya və Azərbaycan şirkətlərinin birgə fəaliyyəti, birgə müəssisələrin yaradılması, turizm, kənd təsərrüfatı, müasir texnologiyalar sahəsi, bütün bu sahələr bilirəm ki, sizin ölkəniz üçün və bizim üçün də prioritet təşkil edir. Prezident İlham Əliyevin Albaniya Prezidenti Bayram Begayla rəsmi lanç əsnasında geniş tərkibdə görüşü olub. Prezident İlham Əliyev Tiranada Maza Albaniya abidəsini ziyarət edib, dövlət başçısı abidənin önünə əkilir qoyub. Məlumat verilib ki, Milli Qəhrəmanlar Xiyabanında yerləşən 12 metrli Maza Albaniya abidəsi 1971-ci ildə ucaldılıb. Nəhəng abidə Albaniya uğrunda canını qurban verərək həlak olmuş əsgərləri qoruyan bir ananı təmsil edir. Prezident İlham Əliyevin Albaniyaya dövlət səfəri ilə bağlı son məlumatları bu ölkəyə yazam olunan əməkdaşımız Fikrət Doluxanov çatdıracaq. Salam Fikrət, buyurun, eşidirik sizi. Hər vaxtınız xeyir, Günel. Sizi Albaniyanın paytaxtı Tiranadan salamlayırıq. Azərbaycan Prezidenti İlham Əliyevin Albaniya ilk rəsmi səfəri davam edir. Hazırda Azərbaycan Prezidenti Albaniyanın baş naziri Edi Rama ilə təkbətək görüş keçirir. Daha sonra işçi nahar formasında görüşün davam edəcəyi gözlənilir. Bir qədər öncə isə Azərbaycan Prezidenti İlham Əliyev öz Albaniyalı həmkarı Bayram Bega ilə təkbətək görüş keçirdi və daha sonra hər iki ölkə lideri mətbuata açıqlama ilə çıxış etdilər. Açıqlamada xüsusən siyasi və iqtisadi formatda münasibətlər barədə söz açıldı. Bir qədər öncə siz Cənab Prezident İlham Əliyevin Albaniyanın Azərbaycanın ərazi bütövlüyünə
dəstəyi barədə dediyi sözləri eşidə bilmişdiniz. Həmçinin bir neçə digər məsələlərə də toxundu. Belə ki, Albaniya hazırda BMT-nin 2022-2023-cü illər üzrə BMT Təhlükəsizlik Şurasının qeyri-daimi üzvüdür və Azərbaycan-Albaniyanın seçilməsi üzrə BMT-də səs vermişdi. Təbii ki, Albaniya buna görə Azərbaycanın öz minnətdarlığını bildirdi. Eyni zamanda Azərbaycan Prezidenti İlham Əliyev həmçinin Azərbaycanın NATO ilə sıx əməkdaşlıq etdiyini vurğuladı və xüsusilə maraqlı bir məqama diqqət çəkdi. Belə ki, Azərbaycan sülh məramlıları, hansı ki, Əfqanistanda vaxtilə xidmətdə olub, onlar Əfqanistanda yerləşdirilən ilk sülh məramlılarından biri olub. Və eyni zamanda Azərbaycan sülh məramlı kontingenti Əfqanistandan çıxarılan son sülh məramlı kontingent olub. Belə ki, NATO ölkələri hətta Əfqanistanı daha tez tərk ediblər, nəinki Azərbaycanın sülh məramlı kontingenti. Bu, xüsusilə maraqlı bir faktdır. Azərbaycanla Albaniya arasında iqtisadi münasibətlərə gəldikdə, Azərbaycan Albaniyaya hazırda qaz nəql edir. Albaniya Trans-Adriatik Boru Xətti layihəsinin bir hissəsidir və Azərbaycan Prezidenti xüsusilə vurğuladı ki, bu qısa müddət ərzində bu boru xətti istifadə olması da baxmayaraq, Azərbaycan artıq həm TANAP-ın, yəni Trans-Anadolu boru xəttinin, həm də ki Trans-Adriatik boru xəttinin nəql gücünün 2 dəfə artırılmasını planlaşdırır. Təbii ki, bundan nəinki Albaniya, bütün Balkan ölkələri yararlana biləcək. Həmçinin Albaniya Balkan regionunda enerji hubuna çevrilə bilər. Çünki orada Xorvatiya və digər Balkan ölkələrə də interkonnektorların quraşdırılması və tikilməsi nəzərdə tutulur. Eyni zamanda Albaniya prezidentinin vurğuladığı maraqlı bir məqam var. Albaniya və Azərbaycan arasında turizm sahəsində əməkdaşlıq üçün geniş perspektivlər mövcuddur. Belə ki, Albaniyanın kiçik bir ölkə olmasına baxmayaraq, kifayət qədər turizm nöqtəyi nəzərdən məşhur ölkədir. Biz hələ indi çəkiş üçün məkan seçərkən fikir verdik ki, şəhərdə kifayət qədər çox turist var. Əslində, turizm mövsümü bitib, amma turist sayı kifayət qədər çoxdur. Burada hətta Birləşmiş Ştatlardan olan bir turist qrupu da var idi. Eyni zamanda Azərbaycan da öz turizm potensialını Albaniyada və Albaniya vasitəsilə digər region ölkələrində və Avropada, daha böyük miqyasda Avropada təqdim edə bilər. Bu sahədə də böyük perspektivlər mövcuddur. Ümumilikdə vurğulamaq olar ki, Azərbaycanla Albaniya arasında bir sıra sahələrdə münasibətlər üçün böyük perspektivlər var. Hələ ki, onlar tam olaraq istifadə olunmur, tam olaraq potensial açılmayıb. Amma biz inanırıq ki, Azərbaycan Prezidenti İlham Əliyevin Albaniyaya elə ilk rəsmi səfərindən sonra bu potensial daha geniş istifadə olunacaq və münasibətlərin digər sahələrdə də, humanitar sahədə də, elm təhsil sahəsində də, infrastruktur layihələri sahəsində də inkişafı gözlənilə bilər. Bizdən əliyi bu qədər, Günəyir. Sözü ötürürəm sizə. Təşəkkür edirəm. Qeyd edim ki, hörmətli tamaşaçılar, bizimlə canlı bağlantıda əməkdaşımız Fikrət Doluxanov idi. Prezident İlham Əliyev Fələstin dövlətinin prezidenti Mahmud Abbasa Fələstin dövlətinin milli bayramı münasibətilə təbrik məktubu ünvanlayıb. Dövlət başçısı inandığını bildirib ki, ölkələrimiz arasında münasibətlər birgə səylərimizlə həm ikitərəfli, həm də çoxtərəfli əsasda bundan sonra da uğurla inkişaf edəcək. Prezident İlham Əliyev bu bayram günündə Fələstin dövlətinin prezidentinə möhkəm can sağlığı, xoşbəxtlik, qardaş Fələstin xalqına əminamanlıq və firavanlıq diləyib. Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyeva BMT-nin Təhsil, Elm və Mədəniyyət Təşkilatının xoşməramlı səfiri kimi fəaliyyətinə xitam verilməsi məqsədi ilə UNESCO-nun baş direktoru Audrey Azulay'a məktub ünvanlayıb. Bu barədə UNESCO üzrə Azərbaycanın Milli Komissiyasından məlumat verilib. Bildirilib ki, məktubda Azərbaycanla UNESCO arasında əməkdaşlığın inkişaf etdirilməsi, bu təşkilatın dəyər və prinsiplərinin irəliləməsi sahəsində 2004-cü ildən xoşməramlı səfir kimi fəaliyyəti dövründə təşkilatla çoxsaylı birgə layihələrin əhəmiyyəti diqqətə çatdırılıb. Məktubda həmçinin 30 ilə yaxın İşğal dövründə Ermənistan tərəfindən Azərbaycanın mədəni irsinə və tarixi abidələrinə qarşı həyata keçirilmiş siyasət və vandallıq barədə məlumat verilib. İndiki mərhələdə vətən müharibəsi nəticəsində ərazilərimizin uzunmüddətli işğaldan azad edilməsindən sonra geniş miqyaslı bərpa və bölgənin dirçəldilməsi işlərinə birinci vitse-prezidentin aktiv cəlb olunduğu və xüsusi rolu nəzərə alınaraq onun UNESCO-nun xoşməramlı səfiri vəzifəsini yerinə yetirməsinin imkan xaricində olduğu vurğulanıb. Qeyd edilənlərlə əlaqədar Ermənistanın işğalı nəticəsində Azərbaycanın mədəni irsinə dəyən zərərin qiymətləndirilməsi məqsədilə işğaldan azad olunmuş ərazilərə UNESCO missiyasının tezliklə təşkilinə ümid ifadə olunub.
Sözü gedən məsələ ilə bağlı münasibət bildirən millət vəkili Hikmət Babaoğlu UNESCO-nun Ermənistan tərəfindən Azərbaycana qarşı aparılan insanlıq əleyhinə və tarixi abidələrə qarşı olan vandallıq siyasətinə biganə yanaşıldığını bildirib. Millət vəkili belə bir münasibətin fonunda Azərbaycanın bu qurumla əməkdaşlığında müəyyən düzəlişlər etməsinə ehtiyac olduğu fikrindədir. Biz dəfələrlə UNESCO-nun missiyasını Azərbaycana dəvət etmişik. Biz dəfələrlə Qarabağ həqiqətlərini, erməni vandalizmini, erməni barbarlığını, bizim milli mənəvi dəyərlərimizə qarşı erməni terrorunu ifşa etmək üçün və onu öz hesabatlarına daxil etmək üçün UNESCO-nu dəvət etmişik. Ancaq nədənsə bizə gələndə UNESCO hesab edirdik ki, siyasi təşkilat deyil, ermənilərə gələndə həvəslə onların bütün maraqlarını, bütün tələblərini realizə edir və özünün bülletenlərinə salır. Fransa Senatının bugünkü gündəliyinə Azərbaycan əleyhinə qətnamə salınıb. Senatın 600-ü Azərbaycana qarşı ittihamları ehtiva edən Fransa hökumətini və digər Avropa İttifaqı ölkələrini Azərbaycana qarşı sanksiyalar tətbiq etməyə çağıran qətnamə təklif edib. Azərbaycan diasporunun nümayəndələri Yelisey Sarayının qarşısında anti-Azərbaycan qətnaməsinin qəbuluna etiraz olaraq nümayiş keçirib. Aksiyada Azərbaycan diasporunun üzvləri Fransa Senatından Azərbaycana ədalət tələb edib. Əks olunan bir neçə məsələlər təbii ki, artıq hər birimizə məlumdur. Azərbaycanı işğalçı bir dövlət kimi göstərmək, eləcə də erməni mədəni irsinin dağıdılması və digər vacib məqamlar ortaya qoyulmuşdur. Bu riyakarlığa, bu haqsızlığa biz öz səsimizi ucaltmaq üçün bugün toplaşmışıq. İndi sizə ana dilində danışmaq, öz dilində kitablar nəşr etmək üçün rejimlə mübarizə aparan bir qadından bəhs edəcək. Əslən, Cənubi Azərbaycandan olan bu xanım qarşılaşdığı haqsızlıqlar, sıxışdırmalar, təhdidlər nəticəsində doğma torpaqlarını tərk etmək məcburiyyətində qalıb. Şərifə Cəfərinin həyat hekayəsi sıradakı sujetdə. Ailədə atam, anam hər zaman bizə Azərbaycanın tarixini, nağılını və o Azərbaycançılıq, o varlığımızın hissini bizə qanımıza yeritmişdilər. Nəticə olaraq Şərifə xanım hələ gənclik dövründən öz ana dilində şeirlər yazmağa başlayır. Lakin ona şərt qoyulur. Yazdıqlarının sadəcə 40% öz dilində ola bilər. Qalan 60% farsca olmalıdır. Xəyal quracaqdın, yazarlıq gücü və heysən diqqət eləyəsən ki, kəlmələri bunu farsı yazın, bunu türkü yazın, artıq olmurdu. Buna görə o, televiziyada işə başlayır. Yaşıl Yarpaq adlı verilişin redaktoru olur. Zəncanda yaşayan şairlər aşıqları verilişə çağırır, Azərbaycan türkçəsində yayım aparır. Lakin bununla da barışmayan rejim, verilişdə Pişəvari dövrünün fəal qadınlarından olan Hökümə Billurinin adı çəkildiyinə görə onu televiziya işindən uzaqlaşdırır. Şərifə xanım bu dəfə Pınar nəşriyyat evini açır. Burada Azərbaycan türkçəsində kitablar nəşr etmək üçün bir çox yerdən icazə almalı olur və alır da. Gərək Maarif idarəsinə aparasan və orada kitaba 5-6 nəfər baxalar, qəbul eləsələr, yəni o meyyarlar, o qanun qaydələr ki, qoyublar, o çərçivənin içində qəbul olunursa kitaba yayılmaq izini verirlər. Ki, bu da bəzi kitablara tez izin verilirdi, bəzi kitablar bəzən bir il zaman alırdı ki, kitaba izin verələr. Amma verilən icazəyə baxmayaraq rejim tərəfindən sıxışdırmalar davam edir. Şərifə xanım təqib olunur, cəsuslar tərəfindən izlənir, sərgilərə qatılmasına icazə verilmir. Nəticədə əvvəlcə Zəncandan Kərəcə, oradansa Tehrana köçür. Sonra isə aydın olur ki, iş icazəsi əslində 8 ay əvvəl qanunsuz olaraq ləğv edilib. Əgər bir nəşriyyatçı xəta eləsəydi, öncə təzəkkür verərdilər, sonra toplantı qorardılar, sonra ya batil elərdilər, ya da əksini, mücəvvizi geri verərdilər. Bunların heç birisini eləmədilər. Bir anda baxdıq ki, öz başlarına mücəvvizi də bir təhc eləsə də bunlar özləri batil eləyib. Pan-Türk olmaqla, təzi ölkəni bölməklə, ziddi rejim olmaqla belə saxta-saxta ittihamlar verdilər və mən gördüm, artıq istəmədim zindana düşəm. Yəni, orada bir xanım, bir qadın İran dövlətinin, o zalim hakimiyyətinin zindanına düşəndə çox çətinliklər çəkir. O, artıq 10 ildir ki, Almaniyada yaşadığına görə vətəninə həsrətdir. Sadəcə öz dilini yaşatmaq istədiyi üçün.
Bu il işğaldan azad edilmiş ərazilərə səfər edən Şərifə xanım belə deyir. Vaxtı ilə Arazın otayından həsrətlə şimala baxırdım. İndi isə Arazın bu tayından cənuba həsrətlə baxıram. Fidan Şakirqızı, İTV Xəbər. İTV Xəbərə baxırsınız. Amerika Birləşmiş Ştatları donanması İrandan Yəmənə partlayıcı maddə daşıyan gəmini saxlayıb. Bununla bağlı məlumatda bildirilib ki, qaçaq yolla küllü miqdarda partlayıcının daşındığı balıqçı gəmisi Oman körfəzində saxlanılıb. Gəminin göyərtəsində 70 ton raket yanacağı komponenti aşkar edilib. Birləşmiş Ştatlar tərəfi gəmiyə beynəlxalq sularda müdaxilə edildiyini vurğulayıb. Gəmidəki 4 Yəmən vətəndaşı nəzarətə götürülüb. Gəmi Oman körfəzində batırılıb. Saxlanılan 4 nəfər isə Yəmənə təhvil verilib. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanla Fransa Prezidenti Emmanuel Macron arasında görüş olub. Liderlər Bali'də keçirilən Böyük İrmilik Samiti çərçivəsində bir araya gəliblər. Türkiyə-Fransa münasibətləri və regional məsələlərin müzakirə edildiyi görüşdə Ərdoğan iki ölkə arasında müdafiə və enerji sektorlarında, eləcə də ticarət sahələrində əməkdaşlığın inkişaf etdirilməsinin ümumi maraqlara uyğun olduğunu bildirib. Bundan əlavə Ərdoğan Avropa İttifaqının noyabrın 19-unda başa çatacaq taxıl sazişi uzadılmasına təşviq etməyə çağırıb. Enerji böhranı Avropada milad bayramlarına təsirsiz ötüşməyəcək. Belə ki, müxtəlif ölkələr enerjiyə qənaət etmək üçün milad işıqların vacib olub-olmamasına dair müzakirələr aparır. Birləşmiş Krallıq bununla bağlı artıq qərar da qəbul edib. Belə ki, Londonda milad işıqlarının yanma müddətinə limit qoyulacaq. London küçələrində parıldayan milad işıqları qarşıdan gələn bayramlar üçün əhval-ruhiyyə yaradır. Hətta dünyada hökm sürən gərginliyin belə bayrama təsir etməyəcəyi təəssüratı sezilir. Amma təəssüf ki, Avropadakı enerji böhranı bayram tədbirlərinə də öz mənfi izini buraxıb. Belə ki, Londonun ən məşhur alış-veriş mərkəzi olan Oxford küçəsində ilk dəfə olaraq milad işıqları əvvəlki kimi 24 saat ərzində yanmayacaq. Enerjiyə qənaət məqsədi ilə bayram işıqları günorta saat 3-də işə salınacaq. Limitlə üzləşən milad işıqları şəhər sakinləri və turistlərin bayramına yalnız 8 saat rəng qata biləcək. Onsuz da yalnız gecə vaxtı bayram işıqlarını görmək mümkündür. Hər halda pula qənaət edən üsullar bizim üçün əhəmiyyətlidir. Parlaqlığına baxmayaraq, bu ilin bayram işıqları daha az enerji sərf edəcək. Enerji istifadəsini daha səmərəli etmək üçün lampalar da daha az enerji sərf edənlərlə əvəzlənib. İşıqlandırmaq üçün biz LED lampalarından istifadə etmişik. Lampalar bərpa olunan enerji ilə təmin olunur. Bundan əlavə, bayram işıqları uzun illər ərzində istifadə üçün nəzərdə tutulub. Beləliklə, biz onlardan təkrar istifadə edə bilərik. Avropanın müxtəlif ölkələrində davam edən enerji böhranı bu il bayram işıqlandırılmasının təşkilinin zəruri olub-olmaması sualını belə yaradıb. Kimsə enerji qənaətinin tərəfdarıdır, kimsə bayram əhval-ruhiyyəsinin azaldılmamasını vacib bilir. Birləşmiş Krallığın sakinləri üçün isə 24 saat olmasa da bayram işıqları müəyyən müddət yanacaq. Xəbər buraxılışımız davam edir. Şuşa şəhəri ilə Cənubi Koreyanın Andong, Perunun Kusko, Yunanistanın Korim tarixi şəhərləri arasında əməkdaşlığa dair niyyət protokolu imzalanıb. Protokol Cənubi Koreyanın Andong şəhərində Tarixi Şəhərlər Liqasının 18-ci Dünya Konferansı çərçivəsində imzalanıb. Konferansda Prezidentin Şuşa rayonunda xüsusi nümayəndəsi Aydın Kərimovun rəhbərliyi etdiyi nümayəndə heyəti və Azərbaycanın Koreyadakı səfirliyinin məsul şəxsləri də iştirak edib. Onda qeyd edək ki, konferans icmaya əsas planlanan gələcəyə yönəlik tarixi şəhər mövzusunda keçirilib. Bakıda suveren fondların beynəlxalq forumunun 14-cü illik iclası öz işinə başlayıb. İclas dəyişikliyi naminə sərbətin səfərbər edilməsi başlığı altında keçirilir. Qeyd edək ki, suveren sərbət fondları 6 trilyon dollardan artıq həcmdə vəsaiti idarə edən 32 ölkənin təmsil olunduğu 37 tam və 9 üzv olmayan tərəfdaşı birləşdirən vahid təşkilatdır. 4 gün davam edəcək tədbirin növbəti iclasının isə İspaniyanın Madrid şəhərində keçirilir. Bilməsi nəzərdə tutulub. Bu saata bu qədər. Hadisələrin inkişafını İTV Xəbərin saat 21 buraxılışında izləyə bilərsiniz.